Telegraf Media Grupunun yaranmasının 10 illiyi qeyd olunur. 2012-ci ildə təsis olunan Media Grupunun gündəlik Telegraf qəzeti mart ayında işıq özü görüb, daha sonra qəzetin saytı telegraf.com, daha sonra isə Publikas və Axar Az saytları Media Grupuna daxil olaraq ölkənin ən oxunaqlı və operativ media resursuna çevrilib. 10 illik fəaliyyətləri ərzində oxucu etimadını qazanan bu media qrupunun saytları ölkənin əsas istinad mənbələrinə çevrilib. Obyektivlik və operativliyi özünə əsas istiqamət kimi götürən bu media nəhəngi siyasət, iqtisadiyyat, sosial, mədəniyyət və digər istiqamətdə ən son xəbərləri oxucuya anında və qərəzsiz çatdırır. Bununla bərabər saytlarda ayrı-ayrı yazarların məqalələrinə yer verilir, müxtəlif layihələrdə fərqli yanaşmalar ortaya qoyularaq daha çox oxucu kütləsi qazanır. Oxucu ilə, izləyici ilə aramızda artıq bir güvən, bir inam yaranıb, bir mötəbərlik yaranıb. Yəni, oxucu artıq bu saytlara mötəbər mənbə hesab edərək daxil olurlar. Və mən düşünürəm ki, bu bizim çox böyük uğurumuzdur. Bütün dünyada media trendləri sürətlə dəyişir, media cihazları, media alətləri sürətlə dəyişməkdədir. Və media xüsusi, belə deyək, sürətlə vizuallaşır. Bizim də qarşımızda qoyduğumuz məqsədlər, bax, bu trendlərlə ayaqlaşmaqdır, birinci növbədə vizuallaşmağa çalışmaqdır daha çox və eyni zamanda xüsusi qeyd eləmək istəyirəm ki, biz Azərbaycan media məkanına fasiləsiz xəbər janrını gətirmişik xəbər portalları arasında və bunu təbii ki, davam etdirəcəyik və daha çox vizuallaşmağa çalışacaq. Peşəkar komanda formalaşdıran Telegraf Media Qrupu ölkədə fəaliyyət göstərən bütün ictimai-siyasi təşkilatlar, dövlət qurumları, mədəniyyət və incisinət xadimləri ilə müntəzəm əməkdaşlıq edir və xəbəri mənbədən almaqla dəqiqliyi və operativliyi qoruya bilir. Telegraf Media Qrupunda artıq 10 ildə çalışıram. Demək olar ki, bu müəssisə yaranandan burada işləyirəm. Siyasətdən əsasən yazıram. Azərbaycanın xarici siyasəti, beynəlxalq təşkilatlarla münasibətləri, dünya dövlətləri ilə əlaqələri istiqamətində yazılar yazırıq. Çalışırıq ki, operativ, doğru, dürüst və qərəzsiz şəkildə məlumatları oxucularımıza çatdıraq. Mənim üçün Publikas peşəkarların işlədiyi, daha doğrusu xüsusi təyinatlı jurnalistlərin çalışdığı bir xəbər ocağıdır. Biz xəbərlə yuxudan oyanmırıq, xəbərin özünü yuxudan oyadırıq. Bu baxımdan Publikazın Azərbaycan mətbuatında, Azərbaycan mediasında öz dəsti xətti var. Həmişə birincilərdən olub və öz dəsti xətti ilə seçilib. Ümid edirik ki, 10 yaşımız bundan sonra da 20 olar, 100 olar. Mən Publikazda çalışıram və əsasən iqtisadiyyat və siyasət istiqamətində yazılarım olur. Və çalışırıq ki, həmişə fərqli bucaq açısını oxucularımıza təqdim eləyək. Bizim saytın baxış bucağını oxuculara təqdim eləyək və görünən, onlardan alınan rəylər, fikirlər də bizi həmişə sevindirir və təqdir eləyir və bu da bizə istər-istəməz əlavə ruh verir. Bugün Telegraf Briefing, tanımadığımız azərbaycanlılar, cinayət işi, danışan şəkillər, onun inboxu, düşünmək vaxtı, sözünüdür, tozlu xatirələr adlı müxtəlif layihələrlə məşhurdur. İctimai xadimlər, siyasətçilər, elm və mədəniyyət adamları ən aktual mövzularla gündəmə gətirilərək oxucuları maraqlandıran məsələlərə aydınlıq gətirilir. Bir sözlə, fəaliyyətləri ərzində Telegraf Media Qrupunun saytları özünü yetərincə təsdiqləyə bilib, oxucu kontingentini yaradıb və bugün ölkənin ən çox oxunan saytlarına çevrilib.